Salamlar hər kəsə. Ümid edirəm ki, hər biriniz yaxşısınız. Mən Həşimzadə Kəminə Eylər Akademinin ingilis dili müəllimiyəm və bu günləri sizinlə 11-ci siniflərin ingilis dili üzrə olan suallarının hər birini bir-bir izah edəcəm və bu artıq bizim 3-cü buraxılış sınağımızdır. Çox öyrədici, maraqlı suallardan ibarət bir sınaq idi. İndi gəlin keçid edək transkriptə və suallarımıza. İstəyənlər skrin eləyib səhvlərinə baxa bilər. Hansı hissələr ki, əsasda onların altından xətt çəkmişəm. Gəlin bir-bir suallara baxaq. Birdə deyir ki, bizə the passage is mainly about deyirsə bizə, deməli, dinləmədə söhbət nədən gedirdi? Dinləmədə söhbət ümumi baxsaq, Harriet Marrow'dan söhbət gedirdi. Hansı ki, bu nə idi? Amerikan yazıçı idi. Yəni, ümumi bunun həyatından söhbət gedir, nələr edib, həyat və yaradıcılığından söhbət gedir. Ona görə biz burada nə edəcəyik uşaqlar? Doğru variantı götürəcəyik. Baxaq bir-bir. The Lives of Famous American Poets. Yox, poet olmalıydı, yəni cəm olmazdı. Bu getdi. Love for Traveling and Climbing haqqında da məlumat yoxdur. History of Poetry Chicago. Bu haqda da məlumat deyilməmişdi, yanlışdı. Necə pul qazanmaq olar? Pul qazanmaqdan danışılır, amma sadəcə bir cümlədə. Yəni, ümumi o haqda biz ümumi olaraq variant götürə bilmərik. Ona görə doğru variantımız olacaq D variantı. Çünki A Woman Who Created an Important Magazine for Poets, bəli, bir xanımdan söhbət gedirdi. Onun adını demir, amma qapalı şəkildə onun necə işlər gördüyünü bir cümlə içərisində ifadə edir. 2-yə diqqət edirəm. 2-də deyir ki, düzgün fikrə baxırıq. Düzgün fikirdə uşaqlar, burada eyni cümləni sizə göstərəcəm və bizim üçün yeni olan sözümüz burada nədir? Re-owned sözüdür. Yaxşı, yəni bu sözü mənasını bilən bu variantı yazar. Re-owned sözünün mənası nədir? Gəlin sizə dinləmədə göstərim. Dinləmədə qırmızı hissəni qaraladığımız hissəyə baxa bilərsiniz, bu hissəyə. Deyir ki, Monroe's Magazine published famous poets. Re-owned sözünün mənası məşhur deməkdir uşaqlar. Ona görə götürəcəyik Monroe's Magazine published famous poets such as bu hissədədir. Yəni, famous sözünün sadəcə sinonimindən istifadə ediblər. Yəni, bunu bilən şagird təbii ki, doğru yazacaqdır. Burada yenə cümlə tamamlamadır. Gəlin baxaq. Deyir ki, Harriet Monroe decided to create her own magazine because nəyə görə yaradır? Səbəbi o idi ki, həm gəlir qazanmaq istəyirdi, həm də digər yazıçılara kömək etmək istəyirdi. Yəni, yaşıl hissəyə fikir verin. As a result-dan tutmuş, World of Modern Poetry-yə qədər hissəyə baxın. Bütün səbəbləri bizim üçün burada izah edir. Yaxşı, növbəti hissəyə baxıram. Və ona görə mən 3-də götürəcəm hansı variantı? O hissəyə əsasən B-ni götürəcəm. She wanted to help other poets with publishing their work and making income. Yaxşı, all her poems and become famous. Məşhur olmaq üçün ona eləmirdi. A variantı yanlışdır. Sonra travel'dan söhbət getmirdi. Expertdə olmaz, bu haqda da söhbət getmirdi. Səhv fikirdir. 4-də baxırıq. Why did Harriet Monroe ask wealthy people in Chicago for help? Nəyə görə kömək istəyirdi? Gəlin ona baxaq. Köməyi odur ki, yəni altından xətt çəkmişəm bənövşəyi hissədə. Because Monroe's new magazine didn't make enough money. Bu hissə olacaq. Yəni, olduğu kimi ikinci abzasda bizdə də bildirib. Və 5-ci hissəyə baxıram. 5-də cümlə tamamlamadır. Harriet Monroe continued to work as editor until. Until sözü bizdə harda var idi? Cümlənin ən sonunda bu hissədə. Yəni, until she died in 1936. Yəni, bu olacaq cavab olaraq. Sonra 6-cı hissəyə baxıram. 6-cı hissədə poems sözünə aid olan bizdən sifət istəyirsə, təbii ki, biz bunu nə edəcəyik? Dairə eləmişəm burada. Well-known poems first appeared there. Well-known sözü burada bizim sifətimizdir. Okey, gəlin keçid edək. Gəlin keçid edək qrammatikaya. Qrammatikada da maraqlı suallarımız var idi. Hansı ki, öz şagirdlərimə aiddir. Heç işləmədiyimiz sual tipi qəti şəkildə yox idi. Yəni, qrammatikadan səhv eləyən gözümə görünməsin. Deməli, as soon as deyirəmsə, as soon as-dan sonra uşaqlar görürsünüz ki, həmişə demişəm şagirdlərimə də sayda zamanlar gəlir. Sayda zamanlar gəlirsə, avtomatik, yəni sayda indiki və sayda keçmiş gəlir. Bitmiş gəlməz, gələcək gəlməz, gələcək gəlməz. Rahat şəkildə götürəcəksən 2 ilə 5-i. Okey. Növbəti, baxırsan 8-ə. 8-də bizə deyir ki, the new laptop is very, okey. Very bizə deyir ki,
Mən hansı dərəcəyəm? Adi dərəcəyəm. Then də deyir ki, müqayisə dərəcəsiyəm. Birinci tərəf adi olanları götürəcəm. İkinci tərəfdə müqayisə olan variant əlbəttə ki, A variantıdır. Çünki match düzgün olması üçün Y-də match more expensive yazılmalı idi. 9-da bilirik ki, biz Kanada ilə təbii keçini işlətmirik. Boşluq. United sözünə görə the article olmalıdır. Həmçinin də Riva sözünə görə biz the article-ını yazmalıyıq. Ona görə götürəcəyik 9-da C variantını. 10-cu sualda bu rahat sual idi. Cəmsim istəyirsə təqsimləri çıxacam. Economics-i çıxacam. Sonra billiards oyun adıdır çıxacam. News xəbər çıxacam. Sonra bizdən burada dart sözünü deyir. Bu sözün mənasını mütləq şəkildə uşaqlar bilməliyik. Yəni bu sözü araşdırmanız lazımdır. Ümid edirəm ki, mənasını bilirsiniz. Bilməyənlər də mütləq şəkildə araşdırsın. Yəni siz əgər Eylerin, ümumiyyətlə xüsusilə Eylerin sınaqları öyrədici olduğuna görə nə etməlisiniz? Bilmədiyiniz sualları, səhv etdiyiniz suallardan nəticə çıxartmalısınız. Bax bu sözün mənası bilməyənlər 100% ki var, oyun adıdır. Ona görə siz B variantını çıxacaqsınız. Y variantı olacaq. 11-də deyir ki, definition-ı tap. Gəlin baxaq definition-a görə nə məsələdir. Buradakı sözlərin də hər birini lüğətdə öyrətmişəm. Yəni özümkülərdən səhv eləyən yenə gözümə görünməsin. Complain şikayət etmək deməkdir. Yəni to say that something is not good A olacaq. Suggest təklif etməkdirsə offer sözünü milyon dəfə uşaqlara sinonimlərdən soruşmuşam. Yəni bunu səhv eləmək günahdır. Yəni öküz vurmuşlarımdan bu sualı səhv kimi gözləmirəm, qəbul da eləmirəm. Consider hesab etmək deməkdirsə to think about something carefully deyə bilərsən. Yəni götürə bilərsən. A, B, C olan variantım hansıdır? D variantı olacaq. Yəni biz bunu biraz azaldaq. Biraz qalın oldu sanki. Yaxşı. Keçid edək 12-yə. 12-də bax fikir ver xəbərlərə və ismə. İsmim cəm, xəbərim cəm və yenə xəbərim cəmdir. Fikir verirsən, mən sənə öyrətmişəm. İkinci tərəfə bax, həll edici yolum burada ikinci tərəfdir. Xəbərim təkdirsə, törəmələri çıxdım. Another-ni çıxdım və öyrənməyənlər, bilməyənlər də yadda saxlasın. The other isimsiz işlənəndə xəbəri təkdə tələb edir. Heç bir tərcüməyə ehtiyac olmadan mən burada qaydanı bilərəkdən rahat şəkildə D-ni yazacağam. Bəzi turistlər deyir, çimərlikdə dincəlməyə üstünlüyü verir. Bəziləri isə şəhərin tarixi yerlərini kəşf etməyə üstünlüyü verir. Yəni daha çox sevir. Okay. Növbəti hissəyə baxıram 13-cü suala. 13-də Tom doesn't like spicy food deyirsə, bilirsən ki, cümləm inkardır. Birinci üsulumuz odur ki, cümləm inkardırsa, so'ları, to'ları, olso'ları attım və inkar olduğuna görə bilirsən ki, neither özə inkarlıq bildirdiyinə görə ikinci inkara ehtiyac yoxdur. Rahat sualıydı. B variantı götürəcəksiniz. Bilirsən ki, either olan cümləmiz, izahda da demişəm, YouTube-da var izahım. Eyler Akademinin ilk izahı elə Nadia Doğa Sodoğa izahıdır mən tərəfindən. Deməli, either nə idi? Cümlənin özünü də inkarda tələb edir, işləndiyi cümləni də inkarda tələb edir. Either da tələffüz edə bilərik, either da kimi biz bunu tələffüz edə bilərik. She was looking for a recipe. Aha, bu gözəl sualdır. Bu relative pronouna aid olan bir bölmədir. Avtomatik vote-u çıxıram niyə? Çünki vote özündən əvvəl xəbər tələb edir. Bu boşluqdan əvvəlki ismə baxıram. Recipe nədir? Reseptdir də, cansızdır. Cansız olacaqsa təbii ki, sən buradan hunu çıxacaqsan. Qalacaqsan 2, 4 və 5 arasında. Bu boşluq elə bir şeydir ki, bu boşluğun işlənməsi üçün bu would-dan əvvəl hər hansı bir mübtəda olmalıydı. Olmadığına görə mən burada nə edəcəm? Boşluğu da çıxacam. Cansız olduğuna görə that və which-i götürəcəm. Ona görə variantım olacaq A variantı. Və növbəti olaraq baxıram 15-ci suala. 15-də cümlə düzəltmədə mübtədam olacaq, xəbərim olacaq. Yəni my classmate nə iş görür, işləyir. Is working on yazacağam. Nəyin üzərində işləyir? Projectin üzərində işləyir. Hal-hazırda işləyirsə deyəcəksən, harda işləyir? Belə deyim, kitabxanada, hal-hazırda. Yəni götürəcəksən burada hansı variantı? D variantını. Swapped yəni subject mübtədan, xəbərin, tamamlığın, yer bildirən sözün və zaman bildirən sözün. Yəni bu struktura fikir verirsiniz. Bu haqda da YouTube-da izah paylaşmışam. Düzdür, hamısını ardıcıl şəkildə paylaşmamışam, amma demək olar ki, ingilis dilinin bütün mövzularına aid mənim YouTube-da izahlarım var. Mütləq şəkildə yararlanın
Və bundan sonra vaxtım olsa dinləmə haqqında da sizlə bəzi açar sözləri paylaşacağım. 16-cı suala baxıram. Çox vaxtım var axı, uşaqlar saat 3-ə işləyib sizlərlə izah paylaşıram. Amma inşallah çalışacağım, yəni indiyə kimi söz vermişəmsə həmişə onun arxasında durmuşam. She asked for a little help deyirsə, deməli fikir verirsiniz burada nəyə? Həmişə demişəm şagirdlərə ki, burada həmişə ismin sayılan sayılmayan olmasına fikir verməlisən. Nə məsələdir burada? Problem sözü var burada, bir də help sözü var, düzdür? Sən 16-cı sualda baxacaqsan ki, o deyir ki, kömək istədi, bu problemi həll etməklə əlaqədar. Deməli, help sözü sayılmasa da uşaqlar çox gözəl sualdır. Little sözün qarşısında artiklı yazmalısan, çünki bu quantifiers'dır, yaza bilərsən yəni. Artiklı işlənsə daha yaxşı olar, bunu çıxacaqsan. Həmçinin də problem sözü sayılan isim olduğuna görə heç vaxt boşluq yazmarsan. Yaxşı? Qalırsan aynən B-lə C arasında, B-lə C arasında qaldıqsa, yaxşı olar ki, deyir ki, onun həll etdiyi problemlə bağlı kömək istəyir. Yəni, sənə təyin edir ki, bu hansı problemdir. Ona görə yaxşı olar ki, sən orada B variantını yazasan, yəni the problem yazasan. Sonra 17-ci sualda bizə deyir ki, bu da çox maraqlı sual idi. Analiz edirsən burada sözlərimizi. He didn't have deyir, money sayılmır. Expensive car sifət üstəgəl isimdir və sonda nəyimiz var? Sifətimiz var. Gəlin bir analiz edək. Mən sondan başlamaq istəyirəm. Low sifət olduğuna görə saç yazmarsan, enough yazmarsan, çünki low enough yazardın, bu da getdi. Yəni C ilə D variantlarını çıxdı. Sonra baxırsan expensive car sözünə. Fikir ver, car sözü sayılan təkdirsə, mütləq şəkildə article olmalıdır. Article olmadığına görə saçı çıxırsan, həmçinin Y-dəki saçı da çıxırsan. Təbii ki, variantın qaldı B variantı. He didn't have enough money to buy such an expensive car because his salary was so low. Kifayət qədər pul yox idi bu bahalı maşını almağa, çünki onun maaşı aşağı idi, çox aşağı idi. 8-ci sualda rahat sual idi bu da. Yəlik al istəyirsə avtomatik to olduğuna görə S apostrof yazacaqsan, this-ə görə S apostrof yazacaqsan, rahat şəkildə götürəcəksən 3-dən 4-ü. 19-da deyir, sinonimləri tapaq, bəli tapaq. Honest, dürüstü sifətdir. Trust sözü, trust nəymiş? Trust inam sözünə qarışdırdım. Nəysə uşaqlar, gecənin geç saatına verin. Truth sözü doğru deməkdir. Yəni, bu nədir burada? Uşaqlar, nitq hissəsi olaraq isimdir. O səbəbdən mən A variantını çıxacağım. Courage nə deməkdir? Courage cəsarət deməkdir. Brave cəsur deməkdir. Ona görə B-ni də çıxacağım. Nitq hissələri düz deyil. Success, uğur, failure, məğlubiyyət. Bunlar nədirlər? Antonimdirlər. Hungry, aç, appetite, iştahdır. Bunlar da sinonim deyirlər. Bəli, help-lə assistant sözü nə edəcəksiniz? Götürəcəksiniz bunu sinonim kimi. 20-ci suala baxırıq. 20-ci sualda veri bizə deyir ki, və so bizə deyir ki, biz adi dərəcədəyik. Adi dərəcədəyiksə, ruler sözünü çıxaram. Qalanları okeydir. Qalırsan belə. 20-ci sualda baxırsan, mən sizə öyrətmişəm. Fiil sözündən sonra sifət gəlir, zərf gəlmir. Ona görə zərfləri də çıxacaqsan birinci tərəfdə. Amma speak sözü istisna feillərin içərisində yoxdur deyən. O deyir ki, dostu ilə kobudca danışırdı. Zərf işlətməlisən deyə götürəcəksən C variantını. 21-ci suala baxıram. At that time yesterday-ni gördümsə avtomatik götürəcəksiniz. Keçmiş davam edici zaman. Yəni studied götürəni öküz vursun. Əgər yesterday olsaydı sən haqlıydın. Amma at that time yesterday olduğuna görə təbii ki, sən burada A variantını götürəcəksən. 22-ci suala baxıram. 22-də baxırsınız ki, so-dan sonra match gələr, amma matchdan sonra sayılan isim gəlməsi çıxacaq. FU-dan sonra pieces-in gəlməsi okeydir. Of furniture doğrudur. 2 doğru. A little, əgər yadda saxlayın, of-dan əvvəl little işlənirsə, sifət kimi işlənir. Yəni, burada az mənasını yox, balaca mənasını verir. Yəni, balaca parça mənasında işlədə bilərsən və piece burada sayılan tək olduğuna görə article işlənib, bu da doğrudur. Yəni, nə demək istəyirəm? Little piece of furniture olsaydı yanlış idi və yaxud da a little pieces of furniture olsa da yanlış idi. Ya a little piece of furniture olacaq 3-dəki kimi, ya da little pieces of furniture olacaq. Yaxşı, bunu qeyd götürün mütləq şəkildə. Və 3-cü suala baxdım, 4-ə baxıram. So many-yə fikir versən düzdür, amma many-dən sonra cəmsim gələrdi, pieces olmalıdır, 4-ü çıx. FU-dan sonra cəmsim gəlməlidir, pieces olacaq. Təbii ki, burada 5-i də çıxacaqsan. Variantım olacaq C variantı.
Bəli, indi qrammatikanı bitirdiyimizə görə gəlin keçid edək burada mətnə. Mətn də maraqlı bir mətn idi. Şərtdə bizə nə deyir? Müasir bizdə zooparklardan danışırsa, müasir zooparklarda nədən istifadə olunurdu? Bu hissədə qeyd eləmişəm. The surroundings often look completely natural with trees, rocks and vines. Ona görə götürəcəksən avtomatik A variantını. 24-də ümumiyyətlə burada söhbət nədən gedirdi? Ona baxaraq mətndə. Mətndə söhbət nədən gedirdi? Köhnə zooparklarla yeni zooparkları nə edirdi? Müqayisə edirdi və necə dəyişdiyini, necə müsbət cəhətlərin olduğunu burada bizim üçün qeyd edib. Ona görə nəyə götürəcəksiniz? Baxaq. Götürəcəksiniz burada materials used to build modern zoo barriers. Xeyr, ancaq onun haqqında söhbət getmir. 24-də çıxacağam. Houses have changed to be better for animals and visitors. Bəli, necə dəyişdiyi haqqında məlumat verib deyə mən burada B variantını götürərəm. Gəlin baxaq burada C variantına. Specific types of food animals eat in zoos. Xeyr, bu da yanlışdır. Why old zoos were sad for lions and tigers? Nəyə görə qəmgindilər? Ümumiyyətlə bu bütün abzaslara şamil olunmayıb deyə yanlışdır. The different kinds of hidden barriers in SEO. Bu haqda da bütün abzaslarda məlumat verilməyib deyə yanlışdır. Yəni 24-cü sual həm dinləmədə, həm mətndə şagirdlərin bəzilərinin yaralı yeridir. Elə olanda özünə sual ver. Mən olsam bu mətnə nə ad qoyaram? Bu seçdiyim variant bütün abzaslara şamil edilirmi? Və yaxud da dinləmədə olsun. Mənim dinlədiyim dinləmənin ümumi mənasını kəsb edirmi bu cümlə? Yəni ona fikir verin. 25-də deyir bizə, düzgün fikir istəyirsə, all the surroundings is modern zoo are completely natural. Completely naturaldırsa, tamamilə təbii olduğu haqqında məlumat var idi mi? Görünür, amma nədir burada? Sona bax, burada however, many of them are actually man-made. Man-made nədir? Süni deməkdir, sinonimi də artificial, yəni sünidir. Belə deyim, natural görünsə də sünidir. Ona görə təbii ki A variantını çıxacaqsınız. Yəni A yazanı öküz vursun, diqqətli olmalıdır. Modern zoos don't have any barriers between animals and people. Bariyerləri yox idi aralarında. Xeyr, bu yanlışdır. Old zoos were more interesting for visitors than modern zoos. Yox, əksinə tərsinə olmalıdır. Yəni indi modern, müasir olan zooparklar daha maraqlıdır. In old zoos, animals that live in groups in nature were often kept alone. Bəli, bu doğrudur. D variantında olan cümləni də sizə bu dəqiqə göstərirəm. Deməli, yaşıl hissə fikir verin. Lions, tigers and other big cats are kept together in one building, monkeys in another, and birds in a separate house. Each animal was often kept alone in a small cage. Yəni, bu hissə olacaqdır. Növbətiyə baxıram. 26-da. Köhnə zooparklar nəyə oxşuyurdu? Yəni də oxşarlığı haqqında danışır bizə, nəyə bənzədilirdi və forması haqqında məlumat soruşur. Deyir ki, they often kept animal in cages that were not large. Bayaq bu hissəyə baxdıq, bir doğrudur. Natural homesa design kimi deyirsə, bu xeyir, bu yenilərə aid idi. They usually kept each animal on its own. Bəli, tək saxlayırdılar, bu da doğrudur. Y variantıdır. Eyni evdə saxlandıqları haqqında 26-da bizə məlumat veribmi? Yox, ayrı-ayrı saxlayırdılar modern, belə deyim, köhnə zooparklarda. 27-ci suala baxırıq. 27-də fascinating maraqlı deməkdir. Yəni maraqlı sözünə baxırıq burada. Nəyə götürəcəksiniz? Interesting sözü. Birinci abzasda olan interesting sözünü götürəcəksiniz. Abzaslara fikir verin. İkinci abzasda da nə deyir bizə? To tell somebody about something, especially in an official way. Yəni bir şeyi kiməsə rəsmi dillə demək, yəni məlumatlandırmaq deməkdir bu. To inform olacaq məncə burada. Bəli, bu hissədədir. To inform sözünü yazacaqsınız. Sonra baxıram 29-cu suala. 29-da deyir ki, the zoo structures are. Deməli, the zoo structures sözünü tapıram mətndə. Sonuncu cümlədədir, gördüyünüz kimi yazmışam. The zoo structures are-da nələr dəyişə bilərik, onu yazmışam. Build dəyişə bilərəm constructed və yaxud da made sözü ilə. Strong sözünü dəyişə bilərəm durable, solid, tough sözü ilə. Yəni strong sözünü mighty sözü ilə dəyişməyin. O güclü deməkdir, insanın gücünə aiddir. Yaxşımı? Sonra to resist sözünün mənası endure ilə dəyişə bilərsən və harm sözü məşhur sinonimlərdən biridir. Sən bunu damage ilə dəyişə bilərsən. Yəni ikisini yazsaz okeydir. Yenə də ekvivalentləri yazdım ki, biz burada nələr yaza bilərik. Ümumiyyətlə çalışın belə sinonim dəyişmələrində
sifətləri və feilləri dəyişin. İsim də dəyişilə bilər, yəni baxır hansı isimdə. Həmçinin də həmişə demişəm 11-lərə aiddir bu. İki sinonimdən birini yazmaqda tərəddüd edirsinizsə doğru olub olmadığından çalışın yazmayın. Bir var ki 0 bal alasınız, bir də var ki 2.7 balınız, yəni bir dənəsini doğru yazsaz verilir də. Yəni çox məntiqsizcəsinə ikisindən birini səhv yazana bal verilmir. Ona görə bu hissədə mütləq şəkildə diqqətli olun, yəni balınızı itirməyin. Yəni bir qapalı sualın balını niyə də itirəsiniz ki? Və son olaraq deyir bizə ki, essedə what is your favorite animal? Ən sevdiyiniz vəhşi heyvan hansıdır? Bu haqda sizin fikirləriniz lazımdır. 3 cümlə ilə sonlandırmamalısınız. 3 doğruğun cümlə olmalıdır. Səbəbini izah eləməlisiniz. Yəni bir cümləni 10 dəfə fırladıb eyni formada yazmaq qadağandır. Esselerin hər birində özüm yoxlayacağım. Görün baxım necə yazmısınız. Belə. Çox uzatmadan videonu sonlandırıram. Hər birinizə uğurlar arzulayıram. Nə sualınız olsa çəkinmədən komment bölməsinə yazarsınız. Vaxtım olan kimi hər birini cavablayacağım. Hər birinizə bir daha uğurlar və mütləq şəkildə etdiyiniz səhvlərdən nəticə çıxardırsınız, həvəsdən düşmürsünüz. Have a nice day.